Nə varsan çiçəyim? Çiçəyim sabahlarım gedir. Quzum. Quzum tez oyuncaq tapıb özünə. Aha çiçəyim. Çiçəyim. Darıxasan xaladan ötürü. Ha. Şu. Buranı bə. Da, itəm itəm. Çiçəyim. Nubuşdan ötürü darıxmısan yəqin ona görə gedirsən görən boya. Ha? Nubuş? Nubuş xaraşo da? Yüz buğa. Adı çubuş. Nubuşdan arası yok. Nubuş adı çubuş. Çiçeğim. Demeyi bacıdır o bacı. Biçim o. Öyle deme da. Nubuş malinki de axı. Biçim o. Biçim o. Ona onu zulası. Может здесь меня спину схватите и на пол. Ooo, sen döyübdü. Da, çok olsun. Ne bu tak bir canlı. Saçını da iyi olubdu. Pistir ha? Ya, bu da şey geç. Где-нибудь, какой-нибудь комнате. Она будет стучать. И умел. Balam gedir, balam veçlərini hazırlamışam. Bir dənə qalb dərmanları, onları da axşamda verib, ondan sonra yerləşdirəcəm. Bir də tapıçkaları, bir şey yox. Ay Allah, evdə toz var. Belə. Həyət çəyim. Başqa nə yadına çıx, balam? Naşnik, adapt, şey. Naşniklərini zariyyat qətaq, naşnikini. Sabahlarım avtobusda maşında. Sabah zavtıra maşında taxarsan da. Nı bıdum. Axşam taxarsan. Zəyizatsan. Hə, axşam taxarsan. Çiçəyim, bilmiyorum çölə çıxmadıq. Balam deyir, gəzmək istəyirəm. Burası gəzməyə çıxmadıq. Niyə işim var? Həm də o qədər istədi ki, hava dəhşət. Dəhşət, dəhşət. Oh, çöldə indi hava sərinləşib. İndi də ki, gün orta yenə başlamışıq da, yəni pişməyə, tərrəməyə. Şto? Adəl! Niyət, bura qoyma, bu pol meş oxudu. Bildim də yazınay, burası o pol meş oxudu. Pis oğlan. Təzə oyuncaq var balamın. Balam can sıxıntısından bilmir nə ilə oynayam. Bundan formalar hazırlayır belə-belə. Mənzərənin gözəlliyinə baxın. Günəşin batışı. Adəm burada bu mənzərədən xoşu gəlir. Səhər-səhər günəşin doğuşunu görmür. Dənizdən doğulur. O qədər gözəl, dəhşət gözəl. Amma günəşin batışı burdan görə bilir də axşam olacaq. Mühtəşəm dağın arxasında gizlənir. Çox gözəl görüntü olur. Məndə bu arada kanalımda var günəşin doğuşunu, da batışını da sürətləndirmiş şəkildə. Telefonumda qoymuşam, çəkmişəm və sürətləndirmişəm. Hansısa vloglarımın əvvəlində, axırında var. Belə deyir, gözəl mənzərəniz var deyir, Adəm deyir. Bu arada bu gülümdən bu ilə narazı idim. Bir də baxmışam dünən ki, bu gül çıxab, gül verir, tumurcuq eləyib. Bu da iki tas qrozam da. Axır ki, bunlar deyirdim, niyə görəsəm bunlar gül vermədi bu il. Amma bu da ilk müjdətisi bu. Gül verib mənə. Oşşşş.